Əziz ballar, hər birinizi xoş gördük. Bu günləri mən sizə 4-cü sinif riyaziyyat dərsliyinin ədəd orta mövzunun izahını verəcəm. Gəlin, burada öyrənmə hissəsi var. Onunla tanış olaq, sonra tapşırıqlarımıza keç alaq. Məsələ verib, Həsən və Elman kiçik taxta parçasını uzaq məsafəyə atmaqda yarışdılar. Hər biri taxta parçasını 5 dəfə atdı. Nəticələr aşağıdakı kimi oldu. Həsənin nəticələri 9 metr, 14 metr, 9 metr, 15 metr, 13 metr. Elmanın nəticələri 10 metr, 15 metr, 11 metr, 10 metr və 9 metrdir. Bu nəticələrə görə hər biri özünün qalib olduğunu söyləyir. Sizcə onlardan hansı məlumatlarda görə qalib olduqlarını düşünürlər? Baxın uşaqlar. Bu tipli məsələlərdə siz ədəd orta tapmalısınız. Ədəd orta nədir? Yəni, bax, Həsən 5 dəfə atıb, hər dəfəsində müxtəlif nəticə alıbdır. Fərqli-fərqli nəticələr alıbdır. Və buna görə müəyyən etmək olmur ki, o əslində nə qədər atıbdır. Bunu bilməyin yeganə yolu siz onları toplayıb sayını bölməkdir. Yəni, ədəd ortasını tapmaq lazımdır. Deməli, ədədi ortanı tapmaq üçün nəticələr toplanır. Nə qədər rəqəm verilirsə, hər biri toplanır. Daha sonrası sayına bölünür. Bax, Həsənin nəticələrini tapmaq üçün bütün rəqəmləri toplayıblar, 5-ə bölüblər və alıblar 12 metr. Elmanın nəticələrini toplayıb 5-ə bölüblər. Tapıblar 11 metr. Və beləliklə bizə aydın olur ki, bu yarışın qalibi Həsəndir. İndi biz də bu verilən nümunəyə əsasən, digər tapışıqları biz həll edəcəyik. Bizə ədədlər verilib və onun ədədi ortasını tapmağımızı istəyir. Gəlin tapaq. Mən elə birbaşa üzərində qeyd etmək istəyirəm. Yəni, rəqəmləri toplayacaqsınız. Bərabər qoyacaqsınız. Deməli, bunları hamısını toplasaq, bundan bunu toplasam edər 60. Bunu isə toplasam 64, 60. Eləyir 124. 124-də bölsəm 4-də edir 31. Keçək digərinə. Bunları toplayaq. Və böləcəm sayı 3-ə. Bunları toplasam 423 edər. 423 edər, bölərəm 3-ə. 4-cü ilə 3 bir dəfə, 12-ci ilə 3, 4 dəfə, 3-cü ilə 3 bir dəfə, 141. Keçək 3-cüyə. 115, 116, 169, 100, 120. Bundan hər birini toplayıram. Böləcəm neçə rəqəmdir? 5 rəqəmə. Bunları topladığım zaman edər 620 bölünsün 5-ə. 6-cı ilə 5 bir dəfə, 12-ci ilə 5 iki dəfə. 20-nin içində 4 dəfə, 124. Keçək digərinə toplayırıq yenə də. Rəqəmləri toplayırsınız, böləcəksiniz sayını. Bunları topladığım zaman bölürəm 4-ə. Cavabım eləyər 996. Böləcəm 4-ə. 9-un içində 4, 2 dəfə 19-un içində 4, 4 dəfə 36-un içində 4, 9. 249 etmiş oldu. Deyək ki, Kəmalə növbəti məsələyə keçirik. Kəmalə 4 dəfə sınav imtihanı verib. Birinci dəfə 224. Məsələn, şərtin yazanda yazırsınız. Birinci tire 224, ikinci tire 200, üçüncü tire 270, dördüncü tire 230. Kəmalənin topladığı orta bal. Əgər məsələdə bizdən orta bal istəyirsə, bütün topladığı balları 224 üstə gəl 200, üstə gəl 270, üstə gəl 230. Bunu toplayıb sayına biləcəksiniz. Gəlin, deməli, bunları toplasam edər neçə? Bu sayına da böləyik, yazaq ki, bölünsün 4-ə. 900, deməli. 924 edər. Böləsəm 4-ə. 9-un içində 4, 2 dəfə, 12-un içində 4, 3 dəfə, 4-ün içində 4, 1 dəfə. 231 orta balı tapmış oldum. Keçək növbəti məsələyə. Rasim dayının bir həftə yığdığı ərzaqlar
Xərclədiyi pul uyğun olaraq 14 manat, 27 manat, 50 manat, 76 manat, 25 manat, 35 manat, 95 manat oldu. Rasim dayı gündəlik ərzaq xərci orta hesabla neçə manatdır? Yenə biz bu orta ədədi ortanı tapmaq üçün bizdən orta hesabı soruşursa, təbii ki 14 üstəgəl 27 üstəgəl 50 üstəgəl 76 üstəgəl 25 üstəgəl 35 üstəgəl 95. Bunların hamısını toplayıb sayına böləm. Neçə rəqəmli 1, 2, 3, 4, 5, 6, 7. 7-yə bölürəm. Deməli, bunları topladığım zaman cavabım edər təxmini, deməli, 322 bölünsün 7-yə. 32-nin içində 7 təxmini neçə dəfə ola bilər? 4 dəfə. 28, 42-nin içində 7, 6 və 46. Cavab tapmış olduq. Deməli, verilən rəqəmləri toplayırsınız, bölürsünüz sayına. 4-cü məsələyə keçirəm. Atlet təlim zamanı 1 dəqiqədə qaçdığı məsafəni qeyd edir. 14 nəticəsi 420, 380, 400, 480 metr kimi qeyd olunmuşdur. Bu nəticəyə görə 1 dəqiqədəki orta sürəti tapın. Hər birini təbii ki toplayıram. 700, 800, 800, 800, 480 gələndə 1680 edəcək. Böləcəm və sayına 4. 1680 bölünsün 4. 16-nın içində 4. 4 dəfə. 8-i 4-ə bölsəm 2, 0 da yanına qoydum. 420 metr orta hesabı tapmış oldum. Keçək indi digərinə, digər məsələmizə. Digər məsələmizə deyir ki, kiloqramı 11 manat olan 1 kiloqram çayı, kiloqramı 8 manat olan 1 kiloqram çayı ilə qarışdırıblar. Deməli, birinin qiyməti 11 manatdır, digərinin qiyməti 8 manatdır. Elədim 2 kilo. Böləcəm bunu 2-yə. Görün 1 kilonun qiyməti nə qədərdir? Toplayanda 19 manat ilə 19 manatı 2-yə bölmək olmur, düzdür. Siz 10 qəpiyə çevirəcəksiniz. 18 manat, 9 manat, 1 manatı 2 yerə bölsəm 50 qəpik etmiş olacaq. Onsa qalıq qəpiklərlə nəzərə almağı unutmayın deyir. Yəni qalıq alınsa da bilin ki o qəpikdir. Bugünlük bu qədər, hələlik.